Vəzə test toplusu, yeni test toplusundan çoxbucaqlar, dördbucaqlar mövzumuz. 2-ci e, mövzu olan paralelqram onun xüsusiyyətləri, əlamətləri 1-dən 50-yə qədər olan suallardır. Baxaq bu sualların izahına. Bir dəqiqə. Aha. 1. Sual 2. Nə deyir? Üç bucağının cəmi 295 olan paralelqramın kiçik bucağını tapın. Bilirik ki, paralelqramın ümumiyyətlə dörd bucaqların daxili bucaqların cəmi 360 dərəcəyə bərabərdir. Deməli, biz burada 1-ci sualda 360-dan çıxmalıyıq 295-i bərabərdir 65 dərəcə doğru cavab oldu. 1 C variantı. 3-cü sual. Parallelogram-a aid deyil. Bax, median parallegram-a aid deyil. Median üçbucağa aiddir. Parallelogramun tərəfi, hündürlüyü, diaqonalı, bucağı var, amma medianı yoxdur. Median çünki üçbucağa aid olan bir xüsusiyyətdir. Neçə parallelogram təsvir olunmuşdur? Parallelogramun qaydasını yadımıza tutaq. Nə idi? Qarşı tərəfləri belədir bir-birinə paralel və ə, paralel və bərabər olan dördbucaqlı poliqram adlanır. Baxın, bu poliqramdır. Düzdür? Poliqramdır. Parallelogramdır. Poliqramdır. Bu artıq trapesiyadır. Trapeziyə 4 dənə. Deməli, kvadrat, düzbucaqlı, romb hər biri parallelogramın xüsusi hallarıdır. 4 dənə paralelqram təsvir olunmuşdur. 5-ci sual. AB AK-ya bərabərdirsə üçbucaq ABK deməli bərabər yanlıdır. Bərabər yanlıdılsa, deməli otacağı iç bucaqları B bucaq və K bucağı bir-birinə bərabərdir. Bax bu da olacaq 70 dərəcə. Kör bucağını soruşur. 70 70dirsə onda təpə bucağı olacaq 180 - 70 + 70 = 40 dərəcə. Əgər iti bucağı 40 dərəcədirsə ona biçi kör bucağı olacaq. 180 - 40 = 140 dərəcə. Kör bucaq bax bu bucaq 140 dərəcədir. Doğru cavab oldu. Bu neçəncidir? 5B variantı. 6-da bu tipdə məsələdir. 7-yə baxaq. ABCD paralelqramında aha. ABCD paralelqramında AC diagonalı təm bölən və təm bölüdü. Və AB tərəfi A-ya bərabər olarsa, onun perimetrini tapın. Deməli bax bu dolacaq A. Çünki belə deyək də ə, bir dəqiqə, bunu hələ belə yazmayaq. Təm böləndir, düzdür? Təm böləndirsə parallel düz xətlər arasında qalan daxil çarpaz bucaqlar var. Bu alfadsı, bu da alfadır. Ax AC təm böləndir, onda bu hissədə olacaq alfa. AB üçbucağına baxın. Oturacağı bucaqlar bərabərdirsə əgər, bax bu bucaqlar bir-birinə bərabərdirsə, onda deyə bilərik ki, AB tərəfi BC tərəfinə bərabər. Ona görə mən A yazdım, sonra izahını verdim. Perimetr. Deməli bu rombuymuş. Perimetrin soruşur, P = 4A. Doğru cavab oldu. 7 E variantı. 8 də bu tipdə məsələdir. 9-a baxaq. 9. Poligram perpendekonları bir-birinə perpendikulyellərdir. Normalda parallelogramın bir-birinə diagonallar perpendikulyar olmur. Olan e, diagonalları perpendikulyar olan ya kvadratdır ya romdur. İndi deyir ki e, AB tərəfi, təkcə bu tərəf A olarsa, deməli romdursa bütün tərəflər və ya hələ kvadratsa bütün tərəflər bir-birinə bərabərdir. Perimetrin soruşur. P = 4A. 8 doğru cavab olur. AB 9 doğru cavab olur. D variantı. Daha sonra 11-ci sual MPK-nın poliqramında NEP-ə bərabərdir. Bu ikisi bir-birinə bərabərdir. Daha sonra MEPK 4 bucağının perimetrini tapın. Aha, NEP-k bura olacaq 4. Düzdür. 6dısə bura olacaq mı? Poliqram qarşı tərəflə bir-birinə bərabər də axı. MK, MEP-ə bərabərdir 3 3. Bizdən bax bu dördbucaqlının perimetrini soruşulur. 3 + 4 + 6 + 6 = 19. Doğru cavab oldu 11, variantı. A, B, S, 2, 2 ABC, E variantı. 12-ci sual. ABCD paraleqramında AI = yenə 7. BC 4dirsə yarı bölünübsə 2-2 olacaq. ABCD CD 2dirsə AB də paraleqram qarşı tərəfləri bərabərdir. Bu dördbucaqlının perimetri P = 2 + 3 + 4 + 2 = 11. 12-ci doğru cavab oldu C variantı. 13-cü sual. ABCD pəldeqramında. Bax, pəldeqram çəkirəm. ABCD. E, sual 13-ə baxıram. Pəldeqramında B bucağı və D bucağını veribdi. Axı pəldeqramın çörbucaqları bir-birinə bərabər, qarşı bucaqları bərabərdir də. Deməli 5x + 20 bucağı bərabər 7x - 20-yə. Bir tərəfə keçirsək 2x = 40, x = 20 dərəcə. C bucağını soruşur. Onda mən bu burada hələ bir 5 + 20-də 5 vursun 20 + 20 = 120 dərəcə. Əgər çörbucaq 120 dərəcədirsə, iti bucaq olacaq 60 dərəcə. Doğru cavab oldu 13 A variantı. 14-cü sual. Sual 14. Polioqram tərəfləri 5 və 4 olarsa, perimetri P = 2 * (a + b) düsturu ilə hesablanır. 2 * (5 + 4) = 18. Doğru cavab oldu 14 D variantı. 16-cı sual. AB-də paralelogramda 2x 3x bir tərəfə bitişiq bucaqlar, çünki bax elə bir paralel düz xəttlərlə arasında qalan daxili bir tərəfli bucaqlar kimi başa düşün, cəmləri 180 dərəcəyə bərabər olmalıdır. 2x + 3x = 180, 5x = 180, x = 36 dərəcə. C bucağını tapın. D bucağını tapmaq, elə A bucağını tapmaq deməkdir, çünki A və D bucaqları bir-birinə bərabərlər. Onda bucaq A bərabərdir bucaq C-yə də bərabər 2x, o da bərabər 2*36 = 72 dərəcə. Doğru cavab oldu 16 B variantı. 18-ci sual. Şəkildə BD parçası ABC üçcağının medianıdır. Mediandirsə AD-yə bərabərdir. AB-nin uzunluğunu veribdir 5.8. 5.8. Onda mən bax C-ni e, soruşur. Bax bunu soruşur. Birləştirsəm, birləşdirsəm. Burada bir düzbucaqlı alınmış olaram. Nəyə görə? Düzbucaqlının dəyərləri B-yi və A-sı dəyərləri kəsişib kəsmək nöqtəsə yarı bölünüb. AD-C-yə bərabər. Deməli C-yə tərəfi qarşı tərəflər bir-birinə bərabərdir axı düzbucaqlının. C-yə tərəfdə olacaqdır 5.8. 19 bayaq elədiyimiz məsələdəndir, eyni ilə bu məsələdəndir. 20-yə baxaq. 20. Perimetri 40, tərəfləri biri o birindən 3 dəfə böyük olan. Bir x olsun, digəri x3 x olsun. x + 3x vururam 2-yə bərabər edirəm perimetr 40-a bərabərdir. Burdan 4x = 20, x də bərabərdir 5. Tərəflərini tapın. 3 * 5 = 15. 5 və 15 doğru cavab oldu 20 C variantı. 21. 21-də e, artıq 1 biri o birindən 6 sm. 1x-də 1x+6-dır. Vururam 2-yə. Perimetri 48-dir. 2x+6=24, 2x=18, x=9. Bir tərəf 9-dur, bir tərəf 15-dir. Doğru cavab olur 21 A variantı. 22-ci sual. Sual 22. Poligram tərəfləri 4 və 7 olarsa, bax bura olsun 4, bura olsun 7. İti bucağının təm böləni böyük tərəfi bu bucağın təm bölən, təm bölən çəkdim. Tutaq ki bura alfa, alfadır, təm bölmüşəm axı. Paralel düz xətlər arasında qalan daxili çarpaz bucaqlar əmələ gəlir. Bax bu bucaq edə, bu bucaq daxili çarpaz bucaqlar, bir-birinə bərabər. Axı bu alfadsa bura da alfa olacaq. Nə görürəm? Burada əmələ gələn tutaq ki ABC üçbucağına baxın, adlandırıram. ABC-də oturacaq iç bucaqlar bərabər oldu. Deməli AB 4sə BC də 4 olacaq. A B C D E. Parallelogramın qarşı tərəflər bir-birinə bərabər olduğuna görə bax PC 4dürsə CD olmalıdır 3. 2 bax bu cəm bizə 7 versin. Çünki AY tərəfi 7-dir. 4 və 3. Doğru cavab olur. Eee baxaq, mən 20 hə, mən 22 yazıb 23-ü həll etdim. E yox, 4 və 3 doğru cavab oldu. 23 D variantı. 24-cü sual. Poligon bir tərəfli bucaqları 5x7-dir. 5x + 7x = 180. 12x = 180. x = 15. Onun bucaqlarını tapın. 5 * 15 = 75, 7 * 5 = 105. 75, 105, 75, 105. 24 doğru cavab oldu. C variantı. 26-cı sual. Bucaq 2-dən, bucaq 1 - bucaq 2 - bucaq 1 = 24 dərəcədirsə, bucaq 2 üzərinə bucaq 1 gələndə 180 dərəcə etməlidir. Tərəf-tərəfə toplasaq, 2 * bucaq 2 = 204, bucaq 2 = 102 dərəcə. Bucaq 1 də tapsaq onda 180 - 100 2 bərabər 78 dərəcə. Doğru cavab oldu 26 C variantı. 29 28-ci sual. Bərabəryanlıc bucağın yan tərəfi a-ya bərabərdir. Bizim bərabəryanlıc bucağımız. Yan tərəfləri tutaqcə bərabər a-dır. Bu bucağın oturacağı üzərinə göstərilmiş nöqtədən yan tərəflərə parallel iki düz xətt çəkilmişdir. Aha çəkildi. A-nın paralelqramın sahəsini ə, perimetrini tapın. Bura olacaq a/2 a/2 Yan tərəf bilirsiz nə yer oldu bu bu şəkildə. Çünki bura a dısa, yan tərəfə deyir parallel götürüb götürüb də bura olacaq a bölək 2. Yəni a-nın yarısı a bölək 2. Onda perimeter p bərabər 4 vurusunu a bölünsün 2 də bərabər 2a. 28 doğru cavab oldu, b variantı. Yox. 2a yazıb a variantı. 28 doğru cavab oldu, a variantı. 29-cu sual. Diqqətlə baxaq 29-cu suala. Nə deyir? Sualda deyilir ki, AB bərabərdir AB CD-yə 1. Bir. Bura da 1dir, bura da 1dir, bu şəkildə. Daha sonra AOD 60 dərəcə olarsa AB = EC bərabər. Parallelogram qarşı tərəflər, bax bu hissə bu hissəyə bərabər, çünki parallelogram qarşı tərəflər bir-birinə bərabərdir. Bu bura 60 dərəcədirsə, bura da olacaq 60 dərəcə. Düzdür? Oldu 60 dərəcə. Nəyə görə? daxili çarpaz bucaqlar var. Paralel xətlər arasında qalan bucaqlardır. İndi baxın, axı bizdən bu hissədə 1dir. İndi bax başqa rəqəmlə çəkirəm. Bax bu üç bucaq BCD heç bucağına baxın. BC tərəfdə 1dir. YE tərəfdə 1dir. Deməli bərabər yanlıdır də. Bura da 1dir, bura da 1dir. Bərabər yanlıdırsa oturacağıp ki bucaqlar bərabər olmalıdır mə 180-dan çıxmalıyəm yəni, təpə bucağını bölməliyəm ki 120 60 dərəcə. Bu bucaq da 60 oldu. Bu bucaq da 60 dərəcə oldu. Deməli Xüsus halda YDC üçbucaq YDC bərabər tərəfli bucaq alanda. Deməli, bizə perimetrin əgər yan tərəflər bilsə oturacağı da bir olacaq. Perimetri soruşur. Perimetr bərabər 3 vurulsun 1 bərabərdir 3. Doğru cavab oldu 29 D variantı. 30-cu sual. ABST pəldigramında AI-in FD-yə nisbəti 7. Bu olsun 7k, bu olsun 3k və AD-nin də uzunluğunu verib 28. Nə soruşur? YC-ni soruşur. YC də olsun x. Oxşarlıqdan gedək. X-in 28-ə hansı üçbucaqlardan gedək oxşarlıq? Bax, bura 3k olsun. Bu olsun 3k. Bu iki üçbucağa diqqətlə baxın. YC-nin AD-yə olan nisbəti bərabərdir FC-nin AF-ə olan nisbətinə. YC-nin uzunluğu x, AD 28, FC-nin uzunluğu 3x, AF 7 k-dadır, düzsə? 3k 7k. K alır ixtisar getdi. Burada qaldı 4x də bərabər 12. Doğru cavab oldu 12. Biz tapdıq. Nəyə tapdıq? FC-ni tapdıq. Yəni e, üzünəsinə HC-ni tapdıq. 7 oldu 12x-i tapmışıq. 12. 12. Bizə nə soruşur? BY-ni də soruşur. Bir tərəf 28 isə paraleqram digər üzü 28 olmalıdır. Onda bucaq olacaq 16. 28 - 12 = 16. 16 və 12 30 doğru cavab oldu A variantı. 31-ci sual. ABD paraleqramı Aha. A B C D. Polioqramın da K nöqtəsi AC diaqonalını, bu olsun AC diaqonalı. Bu da olsun K nöqtəsi hər hansı bir. A K-nın K sayı olan 5/4 nisbətində. Bura 5x-dir, bura olsun 4x. Taxta. D və K nöqtələrindən, həmin bu D-nin K nöqtələrindən BC tərəfini M nöqtəsində kəsən düz xətt çəkilmişdir. Onda bir dəqiqə. Bu olsun K nöqtəsi. Aha. Deməli AK-nın uzunluğu 5, BC-si olsun, KC-nin uzunluğu olsun 4x. D və K nöqtələrindən D və K nöqtələrindən BC-ni M nöqtəsində kəsən kəstik. M nöqtəsində kəstdik. Aha. Təyin edilmişdir B-nin MC-yə olan nisbətini tapın. B-nin MC-yə olan nisbətini tapaq. Burda Biz MC və CD-ni tapa bilərik. MC-nin AD-yə olan nisbəti burdan gedək. Bizə başqa heç nə verməyib. Aha. Baxın. MC-nin AD-yə olan nisbəti bərabərdir. KC-nin bu üçbucaqdan almışam da bayaqçı qaydana KC-nin AK-yə olan nisbəti. O da bərabər KC-nin uzunluğu 4x idi. AK-nın uzunluğu 5x idi. O da bərabər bu da 5-də 4'dür. Düzdür? Yəni baxın bura 4ydirsə, bura olacaq təq ki 5y, bu şəkildə. Axı adi 5y olduğuna görə BC də 5y olmalıdır. 4y yazılıbsa BM olacaq y. İki cəmi 5y versin. İndi nə soruşur bizdən? BM-in MC-yə nisbəti. BM-imiz ydir, MC-imiz 4ydir. O da bərabərdir 1/4. y-lər getdi 1/4. 31 doğru cavab oldu E variantı. Belə maraqlı bir sual idi. 32-ci sual Sual 32. ABCD politeqramında A B C D politeqramında B təpəsindən AD tərəfinə çəkilən hündürlük çəkdik hündürlük bu tərəfi yarıya bölür. İndi yarıya bölmədi əslində. Gəlin belə, çək. belə böl, çəkək. Belə bir çəkək ki, yarıya bölsün. AB-nin uzunluğu 5. PABD, ABD-nin sahəsi. ABD-ni bax belə birləşdirirəm. Perimetri 18. Aha, perimetri 18 oldu. AD-ni soruşur bizdən. AD, paraleqram bu tərəfini. Deməli, biz paraleqram B tərəfinə bir hündürlük çəkmişik. Burada bir düzbucaqlı bucaq alınıb. Düzdür? Aha. Uh -huh. AB-nin uzunluğu 5 verilibdi, 18. Tutaq ki, bu r olsun. 2x, AD 18 olsun. Bu hissə də olsun 18 - x olsun. Çünki AD + BC demi? Bir dəqiqə, ABD də... bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Aha, bax belə yazaq. AB, yəni 5 + BD + AD = 18. Burdan BD + AD = 18-5 = 13 alırıq. Bu ikisinin cəmi olmalıdı 13. Bax BD və AD-nin cəmi 13 verməlidir. Tutaq ki, bur olsun 13, bur olsun 13-8. Bu şəkildə yazaq. İndi bilisiniz nəyə baxın. Deyir ki, B tərəfsindən çəkilmiş hündürlük, hündürlük təyinişəm. Amma deyir hündürlük yarıya bölüb. Bu necə ola bilər? Heç bura bizə lazım deyil axı. Hündürlük yarıya bölübsə, deməli ABD üçbucaq ABD bərabər yanlı imiş ki, bərabər yanlı imiş ki, bərabər yan tərəflərərazın çəkilmiş median həm də hündürlük olub. Deməli bura olacaq 5. Bura 5 cisə adi tərəfi olsun x. 5 + 5 + x = 18 x = 8. Doğru cavab adi tərəfin soruşur, doğru cavab ordadır, 32 B variantı. 33. Perimetri 44 olan paraleqram aha, diaqonalarla 4 üçbucağa, üçbucağa bölünmüşdür. 4 dən üçbucağa bölünüdür. Və iki qonşu üçbucağın perimeterləri fərqi 6-dır. Bura tutaq ki, a-dır, bura b-dir. Deməli, 2 * (a + b) = 44, a + b = 22. a + b cəmi 22-dir. Tutaq ki, bunu paraleqramın diaqonalarına baxaq indi. Bura e, xdirsə, bura d x olacaq, bura ydirsə, bura d y olacaq. Diaqonaları kəsişmə -kəs nöqtəsində yarıya bölünür. Perimeterləri fərqi. İndi baxın, bu tərəfi p1 olsun. Bunun da perimetri olsun p2. P1 olacaq a + x + y - e minus demə e, minus b / y + 2x bərabər nətcə 6. Açaq mötərizənə a + x + y - b - y - x = 6. Müsbət mənfi x müsbət mənfi y-lər getdi. a - b = 6 aldıq. Tərəfin uzunluqlarını soruşur. İndi baxın, a+b = 22 idi, a-b-ni də yazdıq 6. İndi burdan gəlin sistem tənliyi kimi yazaq. a-b = 6, a+b = 22. Tərəf-tərəfə toplayaq. 2a = 28, a = 14. b də bərabərdir 14-dən 6 çıxanda 8. Deməli 14 və 8. Doğru cavab olar 33, E variantı. Belə 34-cü sual maraqlı idi. AB istidə paralelogramdır. AD-nin uzunluğu 15. Burası olsun 15. CN uzunluğu 2. Daha sonra CF-in uzunluğu 3. CF 3. Onda BF olacaq 12, çünki BC 15 olmalıdı axı. 12. E, AB tərəfini soruşur. AB tərəfi olsun x. Bax, bu üçbucaqa üç diqqətlə baxın. Bu üçbucaqda üç oxşarlıqdan gedək. AB-nin CN-ə nisbət nisbəti bərabərdir BF-in FC-yə nisbəti. FC-yə. AB-nin uzunluğu x olsun, CN-in uzunluğu AB-nin C, 2 o da bərabər. BF-in uzunluğu 12, FC-nin uzunluğu 3. Burda qaldı 4x də bərabər 8. 34 doğru cavab oldu, A variantı. 35-ci sual. 35. AB-sti paraleqramdır. AC bərabərdir dənə A, yəni, A, D, A, 2 dənə AD. Yəni AD x isə AC-miz bizim 2x olacaq. B, belə. AB Bunu yazıram 2AB = 3BD. AB-nin uzunluğu 3k-dır. BD-nin uzunluğu 2k-dır. 2k A-nın AB-yə olan nisbətini tapın. Bizdə burada tərəflər və hər iki hərəkətli dəyərlər verilib. Düzdür? A-nın uzunluğu 2x-i bax burada yazacağam. Bura Aha, 2x-i buraya yazacağam. Aha, belə. D1-in kvadratı + D2-nin kvadratı bərabər paralleloqram üçün 2 üstəgəl A kvadratı + B kvadratı düsturu ödənilir. Diagonal 4x kvadratı + 4k-nın kvadratı bərabər 2 vurulsun 9k kvadratı üstəgəl e, x'in kvadratı. Belə 4x kvadratı üstelik, 4k kvadratı beraberdir, 18k kvadratı 2x kvadratı. Bir tərəfə keçirəndə e, 2x, 2x kvadratı beraberdir. 14k kvadratı. Buradan x kvadratı beraberdir. 7k kvadratı alıram. İndi A e, beraberdir e, x də altında 7k yaza bilərik, Bu şekilde İndi A uzunluğu x idi. Düzdür. X'in yerine yazıram. kök altında 7k kök altında 7k bu şəkildə nə soruşur bəs bizdən nə soruşur adn-in ab-yə olan nisbəti adn uzunluğu x idi ab-nin uzunluğu 3k 3k o da bərabərdir adn uzunluğunu yazıram kök altında 7k ab-nin uzunluğu 3k o da bərabər kök altında 7/3 doğru cavab oldu 35 c variantı belə 37-ci suala baxaq Ab istə palleqramında A B C D palleqramında AB 10, AC 16 16 D təpəsindən AC tiqonalına qədər olan məsafə. Məsafə desə, deməli bu da hündürlük var. Bu məsafə 4 olarsa, D təpəsindən AB e, AB-yə qədər olan məsafəni soruşur. Taxta buradan bura qədər məsafəni soruşur. Belə Paralleqramcanın biz üçbucaq birinci baxaq. S S A CB ACD. ACD üçbucağın sahəsini tapa bilərəm. Bax bu üçbucağın sahəsini tapsam, oturacağı, yəni AC-ni vuraraq oturacağı 16-dır. Hündürlük 4-dür, bölərəm 2-yə. Burada qaldı 8 32. Deməli ADC üçbucağı 32-dirsə ABC üçbucağının da sahəsi 32-dir. Onda ümumilikdə SABC, yəni paralleloqramın sahəsi ABCD-dir. Paralleloqramın sahəsi 32 + 32 = 64-dür. Düzdür. İndi bizim D-dən axı bura bu D-dən bu AB tərəfinə qədər olan məsafəni soruşur. Paralleloqramın sahəsi A vuruşun hA düsturu ilə hesablanır. Yəni 64 bərabər tərəfimiz 10-dur, hündürlüyümüz h-dir. h-ı soruşur. h də bərabər 6.4. Doğru cavab olur 37 A variantı. Də sonra 38 nömrəli məsələ. Tərəfləri 8 və 10 olan paraleqramın 38. Tərəfləri 8 və 10 olan paraleqramın kiçik diaqonalı, kiçik diaqonal bax burdur, 7.2-dir. Aha. Paraleqram iti bucaqlarının təm bölənlərini, iti bucaqlarının təm bölənləri. Biri belə olacaqdı. Digər bucaqda bax bu tipcağın təm böləni belə. Alfa, alfa, beta, beta təm bölənlərdir. Aha, təm bölənlərinin bu tiqonalla kəsmə nöqtəsi arasındakı məsafəni tapaq. İndi keçək həllimizə. Bura alfadsa, bax bu bucaq alfadsa, paralel düz xətlərin daxil çarpaz bucaq alfadır, 8 isə bura oldu 8. Bu şəkildə. Eee, bura da 8-dir. Düzdür. İndi bu hissə betdadsa, bura betdadsa, bura nəç olacaq? Bura 8 isə, bura da olacaq 8. Axı poliqramın uzunluğu məsəl üçün 10-dur, 10-dusa, sən bura bura qədər məsafə 8 isə, bax bu məsafə olacaqdır 2. Bura olacaq 2. Bura 2-dirsə, bura da 2 olacaq bu şəkildə. Daha sonra nə deyir? deyil ki, poligonun iti bucaqlarının deyil, e, bu deqonala kəsmə nöqtəsi arasındakı məsafəni soruşur. Bax, bax, bax bura. Bax bura. Məsafəni bizdən tələb olunub tapmaq. Deməli, burda adlandırdım A, B, C-də. Həmin bu nöqtələri M və N-lə e, işarə etdim. M və N olsun. Onda bax bu hansı üçbucağa baxın. Bax bu üçbucağa diqqətlə baxın. Görəklə çəkin. NBC bu üçbucağa baxın. Və NS ilə bu doğrusunu təkcə MK, MK bir-birinə paraleldir. Paraleldirsə onda bir sifar istəninə istifadə edə bilərik. Baxın indi baxın bu üçbucağı ABC üçbucağı ilə CB bu doğrusunu təkcə E üçbucağına baxın. 8, 8 8 8 8. Deməli bura x is, bura x olacaqsa BD-nin uzunluğu 7.2-dirsə onda MN-nin uzunluğu olacaq 7.2 - x + x = 7.2 - 2x. Bu oldu 7.2 - 2x indi faidesə görə BK-nın KC-yə olan nisbəti bərabərdir BM-nin MN-ə olan nisbətinə. BK 8/2-dir. 8/2 bərabərdir x/7.2 - 2x. Yəni belə deyək də. Burada qaldı 4. 4-ə vursaq 8x 9x = 7.2 * 4 x də bərabər 0.8 * 4 = 3.2 x-i tapdıq 3.2 onda m-ni tapaq gətirək bunu yerinə qoyaq 7.2 - 2, 2 * 3.2 7.2 - 6.4 da bərabər 0.8 0.8 aldım 38 doğru cavab oldu C variantı Doğru cavab oldu C variantı 39-cu suala baxaq Sual 39. Demə nə deyilir? Perimetri 30 olan paraleqram bucaqların təm bölənləri paraleqram. Taxta bura A olsun, bura B olsun. 2 * (A + B) = 30, A + B = 15. Tərəflərin cəmi 15-ə bərabərdir. Bucaqların təm bölənləri qarşı tərəf üzərində kəsişir. Bucaqların təm bölənləri, biri bu olsun, biri də bu olsun. Qarşı tərəf üzərində kəsişdi. Onun kiçik tərəfini tapın. Təm bölən isə alfa, alfa. Bax bu bucağın daxil çarpaz bucaqlar əmələ gəlir də, burada alfadır, bu da alfa olur. Daxil çarpaz bucaqlardır. Onda bura olacaq A, bura olacaqdır B - A. Çünki B-yə bərabər idi. Və nə deyir? Onun kiçik tərəfin uzunluğunu tapın. Kiçik tərəfin uzunluğu ə, bura b-a dursa indi bura baxaq məsələn bura təm böləndir beta beta dursa bu da olacaqdır bura a-dır bura a bildik bu da olacaqdır hər hansı bir beta deməli b-a dursa bu iki tərəf bir-birinə bərabər oldu görürsünüzmü b-a a-ya bərabər oldu oturacağı bucaqlar bərabər oldu b-a = a b = 2a b-ni yeni x yazaq a + 2a = 15 3a = 15 a = 5 Onda b də bərabər 2 vurulsun 5 bərabər 10. On. Ona kiçik tərəfini tapın, doğru cavab olur açıq suallarda artıq 39 5. 40 da bu tiptə məsələdir. 41-ə baxaq. Bir müxtəlif üzəndə verilmiş ABCD BCE paralelqramlar konqurientdir. BAE bax BAE-nin dərəcəsi 70 dərəcədirsə, onda vur olacaq 20 dərəcə. Nəyə görə? 90 dərəcədir. Bax bu bucaq 90 dərəcə tamamlanmalıdır bu şəkildə. ADC-ni soruşur. A, D isə 20 dərəcədirsə, onda bu bucaqda olacaqdır. E, ADC yüksəlsənin 20 çıxmalı. Yəni 180 - 20 = 160 dərəcə. Doğru cavab oldu 160 dərəcə. Davam edək 43 nömrəli məsələ. ABD paralelqramda D-yə perpendikulyarlardır BC-yə. Baxın 90 dərəcəni bucaq əmələ gətirib. Bucaq A 60dsa, onda bucaq C də 60dur. Bu bucaqda olacaq 30 dərəcə. AB 12. AB 12dirsə, DC də 12-dir. 30 dərəcəyə cavab olacaq qarşısında kətit, bax bu c-yə kətit olacaq 6-ya bərabərdir. 60 dərəcəyə cavab olacaq. Polioqram perimetrin soruşur da. 60 dərəcəyə cavab olacaq qarşısında kətitcə, digər kətitin b-yəni 3 verib. Hə, b-yəni 3 verib. 60 dərəcə lazım deyil. B-yi 3. Onda bc olacaq demə? bc = 6 * 3 = 9. Adi tərəf oldu 9. Polioqram perimetri p = 2 * 9 + 12. 21-i çevıranda 42. 43 doğru cavab oldu. 42. 42. 44 da bu tipdə məsələdir. İndi keçək ətraflı yazılı cavab tələb olunan tapşırıqlara. ABD podleqramında 45. A, B, C, D. Podleqramda AC diagonalının uzunluğu 10 olub, 10 olub, adi tərəfi ilə 30 dərəcəli bucaq əmələ gətirir. B tərəfindən AD-yə qədər olan məsafəni tapın. Hündürlüyü soruşur. Aha, taxdı bu hündürlük çəkdim belə da bu paralelqramı gələh beləsə çəldim. Hə. Baxın belə. A B C D. AC diagonalının uzunluğu nəticədir? 10. AD tərəfi ilə 30 dərəcə bucağa mürəkkətlə hündürlük. Aha, indi daha əl oldu belə bu şəkildə. İndi nə deyir? Bizdə 30 dərəcəli bucaq. Bu 30 dərəcədirsə, bura mənə gətir 60 dərəcə. 60 dərəcə. Tutaq ki, bu olsun 2x, bura olacaq onda x. 30 dərəcə bucağın qarşısında olan katet ipin uzunluğunun yarısına bərabərdir. 60 dərəcə bucağın qarşısında olan katet isə olacaq x + 3. Bu şəkildə. Bunu biz necə fikirləşdirəm? Baxın. Burada AC. A, B, C. AC-nin uzunluğu 10-dur. Düzdür? Adi tərəfi ilə bunu 30 dərəcə bucaq əmələ gətirir. B təpəsindən çəkilmiş hündürlük B-dən AD-yə qədər olan məsafə C-dən bax bura qədər olan məsafə deməkdir. Bax belə, bunu belə parallel köçürə bilərik bu tərəfə. Onda 10 30 dərəcə bucaq qarşısında. Bu da bura düzbucaqlı üçbucaq alındı. Görürsünüzmü? Düzbucaqlı üçbucaq alındı. 30 dərəcə bucaq qarşısında. Katet ipetonzun yarısına bərabərdir. Doğru cavab olur 5. Belə. 40. Deməli baxaq 7 nömrəli məsələyə. ABST parallelogramında B təpəsindən AD və CD tərəflərinə uyğun olaraq B-nin və B-nin hündürlükləri çəkilmişdir. BAD 30 dərəcə. BAD. Deməli bax bu bucaq 30 dərəcədir. Daha sonra B im MB-nin MB-nin soruşur. 30 dərəcədirsə onda C bucağı da 30 dərəcədir. Bax onda bura 60 dərəcədirsə bura da 60 dərəcədir. Ümumilikdə B bucağı 180 - A bucağı 30 dərəcə bərabər 150 dərəcə olmalı. Düzdür? Bu da olsun təq tacca X bucağı. Bizdən bax bu X-i soruşur. 60 + 60 + 2X = 150 dərəcə. X də bərabər 30 dərəcə. Doğru cavab olur 47 30 dərəcə. 48 də eyni ilə bu tipdə məsələdir. Aha, 49 nömrəli məsələyə. ABST paralelqramında ABK KBD-yə bərabər. Bu üçbucaq bir-birinə bərabərdir. E, yəni BK təmələn imiş. BD-nin uzunluğu 7 dəfə KD-yə bərabərdir. KD isə BD 7x olacaqdır. BC-nin uzunluğu 6-dırsa, o da bura olacaqdır 5x. Təmələnə görə də AB tərəfdə olsun y. Onda y-in 5x-a nisbəti bərabərdir 7x-in x-a nisbəti. x-lər getdi. y də bərabər 7 dəfə 5-in 35x-dir. Bax bunu burdan silib 35x yaza bilərəm. Nə soruşur indi bizdən? Axı BC-nin uzunluğu 6 idi, düzdür? Bax 5x + x = 6, 6x = 6, 6x = 1. Onda PABD = 35x + 7x + 6x, o da bərabərdir 42 48x Kəsdi tapış qiymətini tapmışıq. 1.48 * 1 = 48. Doğru cavab oldu. 48. 50 də eyni tipli bir məsələdir. Baxaq növbəti sonuncu 51-ci sualımıza. Sual 51. Kiçik tərəfi 6 olan ABCD paraleoqramında Aha. ABCD paraleoqram yazdım. Kiçik tərəf AB tərəfi 6-dır. BAD bucağının təm böləni BC tərəfini B nöqtəsindən başlayaraq 2/3 nisbətində. Yəni bura 2x isə bura 3x-dir. Bura alfa, alfa dsa bu da olur avtomatik olaraq. Alfa, deməli burdakı 2x bu AB-yə bərabər oldu. Çünki oturacağıb iki bucaqlar bərabərdir. 2x = 6x = 3. Yəni bax bura 6-dırsa, bura olacaq 9, 3 dəfə 3-ün 9. Daha sonra parallegram perimetrini tapın. Onda BC tərəfi adi tərəfinə bərabər olacaq 15. P = 2 * 6 + 9 15-i çevrəndə doğru cavab olur harda səhv elədim 6 6 3 dəfə üçün 9 15 15 üstə 6 gəlirəm 21 aha 15 6 + 15 yazmalıyam üzr istəyirəm 6 2 vursun 30 2 vursun 21 o da bərabər 42 doğru cavab oldu 42 bu qədər diqqətinizə görə sağ ol